Hucura surəsinin 10-cu ayəsində Allah hözrəcə ilə buyurur ki: "İnnamal mu'minunu ikhva". Həqiqətən möminlər qardaşdır. Həqiqi qardaşdılar. Daimi qardaşlıqdır. Hətta öldükdən sonra da axirətdə belə bu qardaşlıq davam eləyir. Amma digər nəsb qardaşlığına gəldikdə isə sur üfürüləndə artıq o qardaşlıq bitir. Nəsəb qardaşlığı əgər ortada iman yoxdusa, o qardaşlıq Bitir. Bax, Allah azza vəcəl ayədə buyurur ki: "Fəizə nufiha fi's-sur fələ ensəb beynhum." Sur üfləcəyi gün onların aralarındakı qohumluq əlaqələri olmayacaq. Bu qardaşdır, bu əmidir, bu dayıdır. Bitdi. Artıq o qan qohumluğu, nəsəb qohumluğu artıq burada bitir. Müminun surəsi 101-ci ayədir. Yəni həmin gün artıq ancaq Əsl mömin olanlar, mömin olub din üzərə qardaş olanlar nədir? O günün onlar əhdigi qardaşlıq onlarda olacaq, davam eləyəcək. Sur üfürlə üfürilsə də onların qardaşlığı qopmayacaq, qırılmayacaq. Amma neseb qardaşlığı isə ona kimdir? Ecə ki, Əbəs surəsində də gəlir ki, Allah azza vəcə də buyurur ki, "Yəv meyafirrul mer'u min axi". O gün deyir İnsan öz qardaşından qaçacaq və ummihi və əbi, anasından, atasından, və sahibətihi və banih, öz övladlarından, zəvgəsindən və likullimri minhum yevme izenşən yuğni. O gün hər bir kəsin məşğul olacağı bir iş olacaq. Hər öz hayında, öz dərdində olacaq. Qaçacaq öz əmən o yaxınlarından, qohumlarından, əqrabasından qaçacaq.